Uca Allahın salamı, salavatı, Peyğəmbərimiz sallallahu aleyhi ve sellem, onun əhl-i beyti, əsabların üzerine olsun. Allah Teala bu məclisi xeyli bərəkətli eləsin. Uca Allah Teala bərəkətli eləsin. Hər iki tərəf təbrik edirəm bu evlilik münasibətli hər iki ailəni. Allah Teala salih evladlar bəxş eləsin. Allah Teala evladlarını gözünün nuru eləsin. Uca Allah Teala bu gözəl və təmizi qorusun. Əmin amanlığımız, müstəqimiz daim olsun. Uca Allah ordumuzu qorusun. Şəhidlərimizə qəndi-qəndi rəhmət eləsin. İlk dəfədir bu rayonda oluram toyda. Çox sevindim yəni bu kənddə. İstədim bir iki kəlmə Rəbbimizin kəlamlarından xatırlayaq. Çünki o yerdə ki, Allahın kəlamlarından, Peyğəmbərimiz s.ə.v-in gözəl tövsiyələrindən danışılır. O yerdə xeyir var, bərəkət var. Allah buna xeyli bərəkətli eləsin. Ümumiyyətlə, evlənmək, yəni böyük bir İslam dini evlənməyə böyük bir nemət kimi baxır. Rəbbimizin buyruğu evlənmək barəsində Allah da Quran-ı Kərimdə Rum surəsində buyurur. Həmçinin Peyğəmbərimiz sallallahu aleyhi ve sellem gəncləri hər zaman evlənməyə təşviq eləyir. Ona görə alimlər nə buyururlar? Əgər bir insanın evlənməyə imkanı varsa, valideynlər onu evləndirirlərsə və evlad səbəbsiz yerə evlənmirsə, o dillər hər gün valideynlərin üzünə ağ olur. Valideynlərin üzünə ağ olmaq da dinimizdə ən böyük günahlardan birisidir. Düşünün, Allah da Quran-ı Kərimdə hər bir ayədə buyuranda ki, وَعْبُدُ اللّٰهَ Allah'a ibadət eləyin, dərhal arxasında buyurur ki, وَبِالْوَالِدَنِ اِحْسَانَ Valideynlərə yaxşılıq edin. Valideynlərə yaxşılıq dinimizin əsaslarındandır. Ona görə də evlənmək, əgər bir ailə, evladlar evlənirlərsə, birinci dərəcədə valideynlər sevinir. Amma səbəbsi yer evlənmirlərsə, valideynlərin üzünə ağ olurlar. Valideynlərin üzünə ağ olan yerdə də heç zaman nədir, xeyir, bərəkət olmaz. Peyğəmbərimiz s.ə.v buyurur ki, valideyn cənnətin qapısıdır. İstəyən o qapıdan keçsin, istəyən keçməsin. Ona görə o yerdə ki, valideynlə hörmət var, böyüyə hörmət var, o ailədə, o toplumda, o yerdə xeyir, bərəkət olacaq. Xeyir, bərəkət nə zaman aradan qalxır? Valideynlə hörmət yox, böyüyə hörmət yox, axsaqqala hörmət yox, heç kimsə yerini bilmir. Düşünün, o qədər əmirdir ki, Peyğəmbərimizin yanında, düşünün, onun əsabələri ilk İslam'a gəlirdilər, amma valideynlər İslamda deyildi. Valideynlər onlara işkəncə verirdilər, amma bir dəfədə onlar valideynin üzünə ağ olmurdular. Valideynlər buna görə İslamı qəbul edirlər ki, bu necə dindir. Biz bunları təhqir edirik, bunlar bizə yaxşılıq eləyir. Düşün, onlardan birisi var idi, Umeyr bin, yəni Musa bin Umeyr, Məkkənin gənclərindən birisi. İslama gəlir, valideynləri zəngin olur, hətta onu çıxardardı cəmaatin içərisində, vurardı, döyərdi Məkkənin bazarında. O isə baxır, gülür. Dilə cavab qaytarmısan, deyib, valideynimdir, məncə cavab qaytarım ona. Düşünün. Yəni, dinimizdə əgər valideynə yaxşılıq varsa, bərəkət var. Ona görə, valideynə yaxşılıq da birinci nədir, evlənmək. Çünki valideynə istəyir ki, imkan daxilində, əlbəttə, evladlarını evləndirsinlər. Bəziləri evlənmirəm, hələ nə bilim, kariyerə toplayaram, nə bilim, hələ bir, baxın, filan, mal, mülk, evlilikləri gecikir, sonra evlənə bilmirlər. Ən böyük bu deyə problem nədir gənclərimizin? Çoxu görürsən, 30 yaşına gəlir, evlənə bilmirlər. Niyə? Universiteti qutarıb, yox, hələ mən kariyera, sonra hələ bir maşın alım, sonra hələ bir ev tikim. Axı, evlilikdə zənginlik var. Allah da Quran kənə buyurur ki, evlilikdə zənginlik var. Allah zənginləşdirər, deyir, vəd eləyir. Ona görə Peyğəmbərimizin yanında subay gənc olmazdı, özü evləndirərdi Peyğəmbərimiz. Özü evləndirərdi gəncləri. Hətta deyərdi, evlənin. Sahabilər vaidi, fağır, deyərdi, evlən. Deyərdi, ey Allah Rasulu, heç nəyim yoxdur. Deyir, evlən, get filan kəsin qapısına, özü göndərərdi. Onlardan birisi olur, Cüreybib. Kasıbın birisi olur. O qədər də gözəl dolmur. Deyir Peyğəmbərimiz, ey Cüreybib, niyə evlənmirsən? Deyir, ya Rasulullah, mənim kimisə kim qız verər? İkinci dəfə deyir, ey Cüreybib, niyə evlənmirsən? Deyir ki, ya Rasulullah, mənə kim qızı verər? Üçüncü deyəndə, sahabələr onu tənqid edirlər. Deyirlər, Allahdan qorx. Rasulullah sənə üç dəfə təklif elədi. Sən təklifi geri çevirdin. Qorxmursan, ayə nədir? Deyir, Allah Rasul, evlənmək istəyirəm. Deyir, get filan kəsin qapısına. Deyir ki, məni Allah Rasul göndərib. Qapısını döyür, ata qapını açır. Deyir ki, filan kəsdi tanıyır.
Deyir, mən Allah Rəsulu göndərir. Niyə? Deyir, qızınızla evləndirməyə. Anası, qadınlar biraz xoş deyirlər axı, nə var, nə qədər mülkü var. Deyir, qadınlar ölçürlər, indi bu adətdir bu. Deyir, Cüleybibə qız verəcək, yəni heç kimsəsi yoxdur. Qız çox təqvalı olur, imanlı olur, deyir ki, ey ata, ey ana, Allahdan qorxun, deyir. Qorxunursunuz, deyir, ayənər, deyir, Allah Rəsulunun, deyir, sözünü geri çevirirsiniz, deyir. Peyğəmbərimiz onu evləndirir, düşünün. Onu evləndirir Peyğəmbərimiz s.ə.v. Ona görə də, yəni evlilik, baxın, Allah da Quran kəmdə buyurur, Rum surəsində, وَمِنْ آيَاتِهِ Yəni, Allah talanın yaratdığı ayətlərdən, dəlillərdən birisi odur ki, اَنْ خَلَقَ لَكُمْ مِنْ أَنْفُسِكُمْ اَزْوَاجَ Sizin nəfslərinizdən həyat yoldaşları yaratdı, yəni Adəmdən, Həvvadan. Niyə? Birbirinizlə rahatlıq apanız, aranızda sevgi, məhəbbət olsun deyə. Düşünənlər üçün bu nədir? Allahın ayələridir. Ona görə də evlənmək Allahın ən böyük nədir? Buyruqlarından birisidir. Baxın, buyurur Peyğəmbərimiz, dörd şey vardır ki, xoşbəxtlikdəndir. Nədir birinci o? Deyir ki, Əl-mər'atı salihə, salihə qadın, yəni əxlaqlı qadın, nəsli nəcabəti bilinən qadın, namuslu qadın, o qadın ki, gələcəkdə evladlar tərbiyə edəcək, o evladlar öz ailəsi üçün, valideynlər üçün, cəmiyyət üçün, yaşadığı ölkə üçün gözünün nuru olacaq. Həmçinin də geniş, rahat bir ev, gözəl qonşu, salih qonşu, gözəl mini. Bunlar deyir, xoşbəxtlikdən dedir Peyğəmbərimiz s.ə.v. Həmçinin evlənmək bütün peyğəmbərlərin yolu olub. Elə bir peyğəmbər olmayıb ki, subay olsun. Altı qadağan edib subay qalmalı. Yoxsa bəziləri, mən hələ gecdir, tələsmirəm, sonra evliyi gecikir, evlənə bilmir. Və sonra da peşman olur. Ona görə evlilik nədir? Dinimizin buyruqlarındandır. Ona görə bir gənc evlənməlidir və valideynlərin istəyini yerinə yetirməlidir. Valideynin gözü xoş olmalıdır, valideyni sevinməlidir evladı ilə. Ona görə də bir valideyn, cənnətin qapısı, həm üstəlik, baxın, valideynin duası önəmlidir. Bizlərimizin də çoxu valideynik. Bəzi insanlar evladlarına dua etmir və ya sıxıntı anda dua edirik. Amma Peyğəmbərimiz də buyurur ki, üç dua vardır ki, geri çevrilməz. Nədir o? Bir valideynin evladına duası. Yəni, evlad üçün dua edirsən, Allahım evladımı bol ruzlu eylə, gözəl əxlaqlı eylə, tərbəli eylə, gözəl insan eylə, doğru dürüst eylə. Bəlkə sənin duana görə evladın nəinki sənin gözünün nuru. İnsanlar üçün nümunə olacaq, bir valideyn dünyadan köçəndən sonra minlər insan sənə dua edəcək. Onu görə bizlər indidən dua etməliyik. Baxın, salihlərdən birisi olur Fudeyl ibn İyad. Ən məşhur tabinlərdən birisidir. Yəni, Peyğəmbərimizin sahabilərinin dövrünü yaşayıb. Oğlu çox nadinci idi, Əli adında oğlu çox nadinci idi. Yəni, necə deyirlər, ipə sapa yatmayan birisi. Evladı üçün dua edirdi, ey Rəbbim, deyir. Evladımı tərbiə etməkdə aciz qaldım. Sən onu mənim yerimə tərbiə elə. Baxın, nə gözəl bir dua. Deyir ki, evladı elə bir tərbiyəli idi, deyir. Hətta onun adını, tarixdə onun adını, oğlunun adından kitab yazırlar. Zəhəbi kimi məşhur tarix alim yazır ki, belə bir onu evladı, əli kimi biz tərbiyəli, əxlaqlı bir evlad görmədik, deyir. Allahın, deyir, ayətlərindən idi, seçilmiş qullarından idi, Allahın övlüyə qullarından idi, deyir. Valideynin duası. Ona görə bizlər dua etməliyik. Xüsusən ananın duası. Həmçinin valideynin bədduasından qorxmaq lazımdır. Valideynlər ona görə bəzən əsəbləşir evladlarına, bəddua edirlər. Və sonra evladı bədbəx olur, deyir, başıma niyə bu gəldi? Hətta evladın səni qəzəbləndirsə belə dilini qoru. Çünki danışdığımız kəlmələrdə Allah güc verib. Bəzən insan bu gücü hiss etmir. Bu Allahın yaratdığı bir danışdığımız kəlmələri güc var. Pis danışarsan, pis başıma gələcək. Ona görə nədir Peyğəmbərimiz? Kim Allaha və axirət günə iman gətiribsə, ya xeyir danışın, ya sussun. Bəzən nə deyirik? Bəlaların gəlməsi özümüz səbəb oluruq. Deyək ki, insan xəstələnir. Mən bundan sağalmayacağım. Ümitsizsən, demək sağalmayacaqsan. Peyğəmbərimiz biz xəstəni ziyarət edir. Yaşlı bir insan olur. Deyir, inşallah bu xəstəlik sənin üçün paklıq olar. Yəni, sağalarsan. Dedi, ey Məhəmməd, hardan sağalmaq? Qazanın qaynatdığı kimi qızdırma məni qaynadır. Deyəsən, bu məni qəbir aparacaq. Deyə, o zaman dediyin kimi olsun. Səhər dünyasını dəyişdi. Niyə pis düşündü? Bəzən danışdığımız kəlmələrə fikir vermirik. Evladlarımıza qarşı, ailəmizə qarşı.
Deyir ki, nəsə bir problem baş verib. Nə deyirik? Onsuz da düzəlməyəcək. Onsuz da mən bu bəladan xilas ola bilməyəcəm. Deyirlər ki, bəla insanın nitqinə bağlıdır. Nə qədər bəlaları özümüzə cəlb etmişik. Nə ilə? Danışığımızla, fikir verməmişik. Və elə düşünmüşük ki, sözdür də yox. İnsanın danışığı sözdə bu Allahın qüdrətinə güc verib. Bəla deyil, nitqə bağlıdır, danışığa bağlıdır. Xeyir danışarsan, xeyir baş verər. Peyğəmbərimiz hər zaman xeyir düşünərdir. Hət ən çətin anda belə. Gəlirlər, ya Rasulallah, çətinlik var. Bir xeyir, inşallah, yaxşı olacaq. Ümidli olmaq. Çünki Allah nə buyurur? Və lə təqnətü, deyir ki, yəni Allahın rəhmətindən ümidinizi üzməyin. Bizim ən problemimiz nədir? Rəhmətinə ümidini üzmüşük. Bu problemdən çıxa bilməyəcəm, bu xəstəlikdən sağala bilməyəcəm, bu çətin durumdan kimdir mənə yardım edən? O zaman yardım gəlməz. Və xüsusən də evladlarımıza qarşı kələmələrimizə diqqət eləyək. Deyək ki, misal üçün, bir çox valideynlər gələcəkdə uşaqlarının uğursuz və müvəffəqiyyətsiz olmağına səbəb olur. Uşaq misal üçün məktəbdən gəlir, deyək ki, uşaqda nə var? Biraz problem. Səndən adam olmaz onsuz da. Səndən oxuyan olmaz. Həvəsləndirmək əvəzinə uşağı öldürürük biz. O uşaq görürsən çoxları nədir? Bugün, bax, Peyğəmbərimiz bunu 1445 il əvvəl deyib. Bugün müasir araşdırmalar göstərir ki, psixologiya üzrə evladların deyib, bədbəx olmasında və ya uğursuz olmasında ən böyük səbəb valideynlərin onlara qarşı danışığıdır və onlara motivasiya verilməsidir. Uşaq da imtihandan kəsilib evladını döyür. Səndən de onsuz adam olmayacaq, sən oxumayacaqsan, sən elə də fəhli olacaqsan. Uşaq deyir, atam mən istəmir onsuz da. O danışıqla təsir göstərir. Yəni. Amma desəkdi ki, ey oğlum, sən yaxşı olacaqsan, böyüyəcəksən, oxuyacaqsan. Şərt deyil ki, alim olmaq, şərt deyil ki, vəzifəli olmaq. Bəlkə də elə insan ola bilər ki, hamısından üstün olsun. Baxın, misal üçün, alimlərdən birisi deyir ki, hər zaman evladlarımı böyüdüm ki, evladım, sən sağlam olacaqsan, sağlam olacaqsan. Gözəl söz danışım. Çünki gözəl söz insanın bədəninə də təsir eləyir. Çünki bir insan bədəni 70% sudan ibarətdir. Suyum, suya belə gözəl kəlməyə, gözəl kəlmədən suya belə təsiri var. Təcrübə aparıblar. Bir suyu qoyublar, yanında gözəl danışıblar, Quran ayələri oxuyublar, digər suyun yanında söyüş söyüblər. Deyib, fizioloji tərkibi dəyişilmişdir, deyib. Həmçinin Bağdat Universitetində bitkilər üzərində təcrübə aparıblar. Bitkini qoyurlar suyun içərisində, digərini qoyurlar başqa suyun içərisində. Bunun yanında gözəl danışır, digər yanında söyüş söylər. Bu deyir, aynadır, bu qurudu deyir. Gözəl sözün hətta insanlara belə təsiri var. Deyir, hər zaman evlad deyirdim ki, evladım, sən sağlam olacaqsan, gözəl olacaqsan. Deyir, evladların böyüdü, qonşuların mənə deyir ki, sən evladların hiç xəstələnmir. Deyir, hamısı deyir, gözəl danışığıma görədir deyir. Gözəl düşüncəmə görədir, deyir. Evladlar var ki, atalarının hər zaman sən yaxşı oxuyacaqsan, oğlum yaxşı olacaq, işləyəcək, vəzifəli olacaq. O uşaqla elə motivasiya verib, həqiqətən də böyüyəndə uğurlu evladlar olur. Çoxlarımız bu incəliyə fikir vermirik. Hansı ki, Peyğəmbərimiz buyurur ki, ya xeyir danış, ya sus. Misal üçün, deyək ki, birisi işdən çıxdı, misal üçün. Bundan sonra mən iş tapmazam, həlak oldum. Baxın, pensiyaya çıxanların çoxları niyə tez dünyasını dəyişir və yaxud da ki, ünsülük keçirir çoxları? Bu təcrübə aparılır, baxın. İslam isə çoxdan bunu deyir. Təcrübə aparılır ki, pensiyaya çıxandan sonra, indi işində nə deyir? Bundan sonra həlak oldum, artıq ölümüm yaxınlaşıb, mən nə edəcəm? Həyatdan küsür, görürsən, ürəkdən nədir? Ünsülük keçirir. Amma pensiyaya çıxmaq ölüm demək deyil ki. Gözəl düşünmək, hər zaman gözəl düşün, xeyir düşün. Hər insanın yaş mərhəsinin gözəlliyi var. Baxın, Peyğəmbərimizin yanına hətta gəlib pis yuxu danışanda belə deyərdi ki, o nə yuxudu danışırsan? Xeyir olacaq, yaxşılıq olacaq. Hər zaman xoşlayardı, deyir. Yaşıllıq görür Peyğəmbərimiz, gözəl düşünür. Nə olacaq, deyir, xeyir bərəkət olacaq bu il. Biz nə deyirik? Zamanı söyürük, bu il pis keçəcək. Bu il deyəsən, onsuz da pis olacaq. Və yaxud da kriz var dünyada, deyəsən, bu kriz bizə də təsir göstərəcək. Elə ümitsiz, ümitsiz, ümitsiz. Ümitsiz olan insana da Allah yardım etməz. Çünki nə deyir? وَلَا تَيْأَسُوا مِنْ رَحْمَةِ اللَّهِ Allahın rəhmətindən ümidinizi üzməyin. Allahın rəhmətindən ümidinizi üzənlər kafirlərdir, fasiklərdir, imansızlardır, zalimlardır. Peyğəmbərimiz belə tövsiyə edərdi. Ona görə biz diqqətli olmalıyıq. Bax, mən insanlar tanıyıram ki,
Allah'ın dostu onun uğurlu olması atasının duasıdır. Her zaman evladına dua edir. Ve sen evladına dua edirsen sen bugün ve bil ki senin de evladın güzel olandan sonra o borcu Allah sana kaytaracak. Neyle? O evladınla. Evladın yaxşı olandan sonra, senin gözün nuru olandan sonra o evlad senin için dua edecek bu dünyada olmayandan sonra. Hemçinin başkalarına nümunə olacak. Bak filan kəsin oğlu necə əxlaqlı, tərbiyəli insandır. Necə gözəl insandır. Ona görə biz çalışmaq evladlarımız üçün və bir gün də evladlarımızın bizə ehtiyacı olacaq. Baxın nə deyir Peyğəmbərimizdən gəlir? Deyir ki, valideynə yaxşılıq borcdur. Nə deməkdi? Yəni sən bugün valideynə yaxşılıq eləsən, o borcu Allah Taala sənə evladlarına sənə qaytaracaq. Bu Allahın yer üzərinə qoyduğu qanundur. Əgər biz valideynlərimizə yaxşı olmasa, evladlarımız da bizə qarşı el olacaq. Ona görə də bir insan valideyn üçün hər zaman biz də valideynin nə eləməliyi sözündə durmaq. Valideynin sözünü çıxmaq olmaz. Baxın, zamanınızda, salihlərin vaxtında elə bir məsələlər var idi ki, valideynin üzünə ağ olmaqdan görürdülər. Bugün niyə bəzi toplumlarda bərəkət yoxdur? Valideynin İslam gəlib, yenə valideynin üzünə ağ olmaq çoxalıb. Dünyanın belası. Yəni, yaxşı insana daha yaxşı bilərlər. Sovet vaxtında daha çox valideynin hörmət var idi. Mən 75 təvəllüdəm, yəni o dönəmi yaşayanlardan. Məndən çox yaşayan ağsaqqallardan soracaq indi, bax. Valideynə yaxşılıq necə idi? Valideynin yanında oturmazdı, hörmət edərdi. Valideynin yanında bir evlad sigara çəkməzdi. Böyük gələndə böyüyə yer verərdi. Amma o komünizm vaxtında, ateizm vaxtında. Amma indi İslamdayıq. Dünya problemlər, o qədər sosial şəbəkələr, görürsən ki, valideyni zəng eləyir, evlad telefonu söndürür. Ata deyir ki, evə tez gəl, bu dostları ilə saat 3-ə qədər barlarda gəzir. Ata isə yata bilmir, ana yata bilmir. Bu valideynin üzünə ağ olmaqdır. Düşünün, imamlardan Zeynül Abidin anası ilə yemək yiyərkən əlini yeməyə atmır. Deyirlər, niyə görə? Deyir ki, qorxuram ki, deyir, birdən deyir, anamla yemək yiyəndə o tikəni götürərəm, o tikədə deyir, anam istəyərdi götürməyə, anamın üzünə ağ olaram, deyir. Subhanallah. Gör, hansı incə məsələdən qorxublar. Valideynin önündə gəzməzdilər, arxasında gəzərdilər, valideyim öndə olsun, deyir. Amma indi baxın, nə qədər valideynlə üzünə ağ oluruq. Evlad var, atasına yalan danışır, anasına yalan danışır. Subhanallah. Sonra deyirlər ki, niyə bərəkət yoxdur? Ona görə bərəkət yoxdur. Nə qədər ruzu olsun, ona görə bərəkət yoxdur. Nəyə görə? Valideynlərin üzünə ağ olanda heç zaman bərəkət olmayacaq. Və sən düşün ki, bugün sən valideynlərinə qarşı beləsənsə, evladlarından görəcəksən. Bu yaşanmış bir şey deyə mütləq görəcəksən. Necə olmuşsansa, onun əvəzi Allah sənə qaytaracaq. Ya yaxşı, ya pis. Baxın, bir nəfəri olmuş hadisədir, bir ölkələrin birisində. Evladı sürütləyə atasını evdən atır. Qapının ağzı çəndir ki, ey oğlum, bura qədər kifayətdir, deyir, nəyə görə? Mən də atam bura qədər sürütləmişdim, deyir. Və iləh ilə Allah. Nə eləsən, onun əvəzini Allah sənə yaşadacaq. Və xüsusən ana. Ona görə valideynin, hətta atalara ən böyük tövsiyə nədir? Evladınız sözünüzə baxmasa belə, yenə səbirli olun, bəyə dua etməyin. Çünki valideynin duası qəbul olunur. Baxın, alimlərdən birisi var, Zəməxşəri. 40 yaşlarında ayağını kəsirlər. Bağdada gələndə qangren baş verir o vaxtı. Deyirlər, bunun başına gələn bəla nədir? Deyir, uşaq vaxtı deyir, bir sərçə tutmuşdum sərçə. Sərçəni bağlamışdım, çəkirdim, ipinə əziyyət verirdim. Anam dedi ki, eləmə. Elədim, dedi, Allah da sənin ayağını qırsın, sərçənin ayağı qırıldı, deyir. 40 il sonra ayağımı kəsdilər, anamın da bədduası 40 il sonra gəldi, deyir. Və ilah ilah. Ona görə valideynlər çalışmalıdır evlatlarına hər zaman yaxşı duası. Əsəbləşdirsə belə səbirli ol. Çünki Allah neyini keçmir valideynin duasında. Amma valideyn də, evlatlar da valideynin üzərinə borcu nədir? Onlara yaxşı davranmaq. Bəzən evlatlar elə zənn edirlər ki, deyək ki, valideyn dünyadan köçdü, mənim vəzifəm bitdi. Xeyr, valideynə qarşı bizim vəzifəmiz biz öləndə bitir. Nəyə görə? Soruşurlar Peyğəmbərimizdən, valideynin dünyada nədir? Deyir, həmişə ona bağışlama diləməlisən. Onun yerinə gelib sədəqə verməlisən, imkanın varsa. Valideynə yaxşılıq bitmir. Sənin valideynə yaxşılığın sən dünyadan köçəndə bitir. Çünki dünyadan köçmüsən, valideynə yaxşılıq eləyə bilməyəcəksən. Əgər bir evlad, hər namazında,
valideyninə dua etmirsə, o deyir valideynin xidmətində durmayıb. Əksinə, bizim daha çox valideynlərimizin ehtiyacı var nə zaman? Dünyadan köçəndən sonra. Onlar üçün dua eləmək, hər zaman Allahım günahlarını bağışla. Bəzi evlatlar var ki, nankor, bəlkə elə bir il keçib atasının qəbrini ziyarət eləmir. Bu nə insandır ki, bir il keçib atasının qəbrini ziyarət eləmir, anasının qəbrini ziyarət eləmir. Hani o ana sənin üçün əziyyət çəkmişdi, gecələr yatmamışdı, hani ata sənin üçün ac qalmışdı. Hani bir vəfa, dəhşətdir bu. Yəni, valideynlərimizin üzərimizdə haqqı bitmir. Nə qədər dünyada yaxşılıq eləməliyik. Onlar üçün dua, ən çox bağışlama. Bax, nə deyə Allah Quran kəndə? İbrahim Peyğəmbər, Nuh Peyğəmbər, Rabbi xfirli vali valideyyə. Ey Rəbbim, məni və valideynimi bağışla. Məni və valideynimi bağışla. Məni və valideynimi bağışla. Hətta valideynlərimiz bizə qarşı sərt olsalar belə. Hətta incisələr belə. Bizim ixtiyarımız yoxdur. Allah dedi ki, vəla təqul ləhumə uffin. Uff belə demə. Uff ən yüngül sözdür. Yəni, deyək ki, valideyn sənə nəsə dedi, uff, bu nədir? Olmaz onu deməkdir. İbn Abbas deyir ki, əgər uff kəlməsindən də yüngül kəlmə olsaydı, Allah onu deyərdi. Uff belə demək olmaz. Yəni, nə deməkdir? Uff, yenə başladı da, yenə nə dedi, olmaz. Altı uff belə demə deyir. Subhanallah. Onu belə nə inir? Altı qadan eləyir. Ona baxın, Peyğəmbərimizin vaxtında necə olardı? Sahabələr, ondan sonra gələnlər. Hər zaman valideynə yaxşılıq. Bərəkət nədir valideynə yaxşılıq? Əgər bir valideyn evlad üçün deyirsə, dua edirsə ki, Allah səndən razı olsun, bu ən böyük neymətdir. Salihlərdən birisi dostları çağırırlar, deyir ki, gözlüyün gəlirəm, girir evə. Evinə girir, indi o vaxtı qədimdə torpaqdan evlər. Çıxır görüb üzərində torpaq, deyir, hardaydın? Deyir, cənnətdə biraz deyir, sürünürdüm. Deyir, nə olmuşdu? Deyir, anam biraz incimişdi, deyir, ayağına kapılmışdım, deyir, üzərimə tozla oldu, dedim, ayağım, bağışlamasan çıxmayacam evdə. Anam deyəndən sonra sənə bağışladım, ona görə çıxdım. Cənnətdəydim mən, deyir, subhanallah. Valideynini gör necə vəsf edirlər, deyir, cənnətdəydim, deyir. Salihlərdən birisi xəstələnir, deyir, anan sənə ziyarətə gəlir, tez deyir, giyindi, duş aldı, xəstədir. Anası ilə oturdu, anası ziyarət edib gedəndən sonra üz-üstə yıxıldı. Deyirlər, niyə beləyirsən, xəstəsən? Deyir, istəmirəm anam məni xəstə görsün, çünki ana qəlbi deyir, ağrıyır, deyir. İstəmirəm anamın qəlbi ağrısın, deyir, subhanallah. Gör, nəyə diqqət ediblər? Baxın, alimlərdən birisi, adı gedir Hayve İbni Şurey, məşhur alimlərdən birisi olub. Düşün, o vaxtı hədis alimi Bağdatda, dünyanın hər yerindən bunun yanına gəlirlər elm öyrənməyə. Dərs gedir, düşünün, elm məclisi, anası gəlir, deyir ki, ey Hayve, dur toyuqlara dən ver. Toyuqlara bax. Bir dərsi saxlayır, gedir toyuqlara dən verir, gəlir elmi davam etdir. Deyir, nə inədir? Deyir, anam əmr etdi, deyir. Anamın sözündən çıxa bilmərəm, deyir. Lə iləh iləllah. Belə yanaşma aldı toplum əslində insanlara qarşı. Baxın, alimlərdən birisi olur, ən məşhur alim. Anası ondan qəbul eləmir. Böyük alimdir, anası qəbul eləmirdi ondan dini. Deyir, yox. Deyir, kimdən qəbul eləsən? Deyir, məscidə imamından. Məscidə imamı da bu alimin tələbəsidir. Deyir, gedə ondan soruş, niyə? Keçən cümə gözəl xutbə vermişdi, deyir. Öz oğlu böyük məşhur alimdir. Gedir qapısını döyür, görəndə qapısında məşhur alim sevinir. Mənim kimi adamın evinə gəlmirsən, deyir, hə, deyir, niyə gəlmirsən? Deyir, anam sual soruşur, deyir. Gülür, deyir ki, sən anam, deyir, məndən soruşur sualları, biz səndən öyrənirik. Deyir, anam soruşur, mən bilmirəm. 5 dənə məsələ soruşur, deyir, bilmirəm. Deyir, mən sənə deyirəm, cavablarını da deyirəm, mənə qaytar. Anama yalan danışa bilməm, səndən soruşmuşam. Bu məsələ budur, cavabı budur, dinə mənə, deyir. Anasının yanına gəlir, deyir ki, nə oldu, deyir, soruşdum, cavablarına budur, deyir. Deyir, görürsən, elm əhli belə olardı, yoxsa sənə kimi, deyir. Niyə anam istəyibdir onu, deyir. Ana. Yəni, düşünün, ananın haqqını Ömər Müxattabın vaxtında Xorasandan gəlir bir nəfər. Xorasan har, İrandan. Düşünün, o vaxtını dəvə ilə gəlib, anasını deyir ki, anamı çiynində gətirmişəm, deyir. Və Kəbədə də tavaf elətdirir çiynində. Abdullah ibn Öməri görür. Deyir ki, görəsən, anamın haqqını ödədim. Subhanallah. Bəlkə də o cavab verir. Deyir, nəyin ki haqqı, deyir. Sən ana bətnində olanda o ananın bir sancısını ödəməmsən sən. Bir sancısını ödəməmsən sən. Nə haqqını ödəməkdən danışırsan? Yəni, haqqı ödəmək mümkün deyil. Valideynləri.
Baxın, ona görə dininiz belədir. Yəni, valideynə yaxşılıq, valideyn razılıq və valideynlərin duası evladları üçün. Yəni, valideynin duası çox önəmlidir. Yəni, valideyn dua eləsin isə evladlar. Bir çoxlarımız valideyn. Ey Rəbbim, evladlarımı islah elə, evladlarımı gözəl elə. Onu ki, Allah sana evladlarımızı qorusun. Evladı olmayanlara Allah salih evladlar bəxş eləsin. Allah subay gənclərimizə evlilik nəsib eləsin. Allah hamımızdan razı olsun. Bu gözəl məclisə dəvət elədi, qardaşımız gəldi. Həqiqətən belə məclisdə xeyir, bərəkət var. Allahın kəlamından danışmaq. Buyurur Peyğəmbərimiz, İnnə lilləhi mələikə səyyəhin. Allahın deyə səyyəhəki mələkləri var. Yer üzərində onların vəzifəsi nədir? Hansı yerdə ki, Allahın kəlamından danışılır, Peyğəmbərimizin kəlamından danışır, onu axtarırlar. Onu tapanda ta 7-ci səmaya qədər dövrəyə alırlar. Biz onları görmürük, onlar bizi görür. Nəyə görə mələkləri görmürük? Çünki onların yaradılışına görə biz onları görsək, bəlkə ürəyimiz partlayar, dözə bilməri. Allah onları nurdan yaradıb. Ahirətdə görəcək onları. İnsan bir də nə zaman görür mələkləri? Ölüm anında görür. Ölüm mələyini və köməkçi mələkləri. Ya xeyirlə gəlirlər, ya şərlə gəlirlər. Ta 7-ci səmaya qədər Allah Teala deyir, Allahım orada iştirak edənlərin günahlarını bağışla. Allah Teala bizləri bu şərəfə nail elədi bugün. Allah həmd olsun. Uca Allah dünyasını dəyişən valideynlərimizin məkanını cənnət eləsin. Allah Teala həyatda olan valideynlərimizin ömrünü uzun, xeyli bərəkətli eləsin. Allah Teala övladlarımızı salih qullarına eləsin. Allah Teala bu gözəl vətənimizi qorusun. Əminamanlıq içərisində yemək yeyirik, dua edirik. Bu Allahın ən böyük nemətidir. Bəzi insanlar bu nemətin qədrini bilmirlər. Əminamanlıq neməti, başına bomba düşmür, rahat yaşayırsan, heç kimsə səni gəlib öldürmür. Bu böyük bir nemətdir. Allah həmd olsun. Allah bu gözəl vətənimizi qorusun. Allah Teala ordumuza, əskərlərimizə güc-qüvvət versin. Sağ-salamat ailələrini qovuşdursun. Vətənimizi qoruyarkən, torpaqlarımızı işğaldan azad edərkən şəhid olan şəhidlərimiz var. Allah şəhidlərimizə qəni-qəni rəhmət eyləsin. Dərgahında ən uca məqama yetişdirsin. Allah Teala kimin nə istəyarsı varsa istəyin arasına çatdırsın. Allah Teala ölkə rəhbərimizi qorusun, işlərinə müvəffəq eyləsin. Uca Allah Teala hər zaman bizləri xeyir işlərə müvəffəq eyləsin. Şər, bəraları Allah Teala bizlərdən bu gözəl vətənimizi uzaq eyləsin. Allah Teala öz əzəmətli gücünü, qüdrətini düşmənlərimiz və onların havadarları üzərində göstərsin. Allah Teala onların fitnəsindən, şərindən qorusun. Amin. Allah hamımızdan razı olsun. Üzrünü sayın, vaxtınızı aldım.